Şəhərimizin rabitə işləri son zamanlar intensiv işləyirlər. Belə ki, rabitə sahəsində nömrələmə 5 rəqəmli sistemdən 6 rəqəmli formaya keçirilib. O cümlədən Gülüstan qəsəbəsində məskunlaşmış Kəlbəcər qaçqınları telefon çəkilişləri ilə təmin olunub. Məhz bu ya digər nailiyyətlərinə görə Gəncə Telekommunikasiya İdarəsi keçici bayrağa layiq görülüb. Gəncə Telekommunikasiya İdarəsinin keçici bayraq alması heç də təsadüfi deyildir. Bu kollektivin əməli işlərinin nəticəsi olaraq kollektivə verilən qiymət üçün başa düşmək olar. Çalışırıq ki, rabitə xidmətini yüksək səviyyədə yerinə yetirək, rabitə xidmətinin keyfiyyətini yüksəldək və əhaliyə yaxınlaşdıraq. Buna görə də şəhərdə bir çox işlər həyata keçirilmişdir. Buna misal olaraq növbəlliyin ləğv olunması kimi böyük bir işin həyata keçirilməsi demək olar ki, kollektivin gördüyü işlərin nəticəsidir. Bugün şəhərdə bir neçə yerdə telefon qovşaqları quraşdırılıb. Abonent şöbəsində isə abonentlərə göstərilən xidmət təkmilləşdirilib. Biz isə öz növbəmizdə 17 may rabitə işçilərinin peşə bayramları münasibəti ilə onları təbrik edirik. Rabitə xidməti zamanı səbirli olmağı arzulayırıq. Ceyhun Səfərov, Mir Yunus Seyidzadə, Xəbər Plus.